çok eşidirdim ki, bir derman var, o 600 dolara gizlin xəstələrə satılır. Bu sözleri ötən il koronavirus səbəbiylə həyatını itirmiş, tarixçi alim Dilavər Əzimlinin həyat yoldaşı, jurnalist Arzu Qazıyeva deyib. Jurnalist sözü gedən iğnənin tibb bacılarına belə etibar edilmədiyini, yalnız həkimlər tərəfindən vurulduğunu bildirib. Ətraflı Arzu xanımın özündən eşidək. Əlimdə olan sənədlərə baxanda belə qərara gəldim, belə nəticəyə gəldim ki, əslində baxmayaraq ki, sizin ziyalıların müraciətinə sonra prezidentin göstərişi ilə, tapşırığı ilə Dilavər müəllimə nəzarət artırıldı və o ECMO-ya yerləşdirildi və onun, bilirsiniz ki, ECMO aparatında müalicə çox bahalı bir məşğul müalicədir və onun bütün xərclərini hökumət öz boynuna götürdü. Ancaq mən sənədlər və hökumət boynuna götürürsə, bu nəzarət varsa, deməli orada müalicə ən yüksək səviyyədə getməlidir. Amma sənədlərə baxanda və ümumiyyətlə işin gedişatına baxanda mən belə nəticəyə gəldim ki, əslində baxmayaraq ki, yüksək səviyyədə tapşırılmışdı, tanınmış adam idi, heç ona da məhəl qoyulmamışdı. Əgər yüksək səviyyədə müalicə getmiş olsaydı, təbii ki, o sepsisə yoluxmazdı. Yüksək səviyyədə müalicə getmiş olsaydı, məsələn, mən çox eşidirdim ki, bir dərman var, o 600 dollara gizlin xəstələrə satılır. Bu dərman vurulur ciyəri açılması üçün və onu tibb bacılarına etibar etmirlər. Həkim özü vurmalıdır, çünki onun vurulmaq qaydası var. Məsələn, o dərman, mən çox eşitdim ki, bəli, belə bir iynə var, ancaq o iynəni mən, yəni o dərmanı dərmanlar siyahısında mən görmədim. Və onun dərmanları siyahısında ECMO-da yatılandan sonra artıq palatada hansı dərmanları etməli idilərsə ona, verməli idilərsə, həmin dərmanların siyahısı idi. Yəni, əslində, mən belə qənaətə gəldim ki, ona ayrılan pullar da orada yiyildi, o dərmanlar da bəlkə o dərmanlar üçün o pul ayrılmışdı. Onlar da hamısı mənimsənildi və son nəticə etibarilə elə biz siz dediniz ki, bəzən xəstəni yatdırırlar və sadəcə olaraq pulu əldə etmək üçün. Mən belə nəticəyə gəldim ki, axırda bu belə oldu. Həm də ki, ümumiyyətlə Dilavər müəllimdə də belə oldu ki, onun ciyərlərini fibrozlaşmışdı, 60 dərəcə, 60% ciyər işləmirdi. 60%-i hər halda açmaq olardı, buna zaman lazım idi. Buna həqiqətən də qətiyyətli bir mübarizə lazım idi. Mən Facebook səhifəsində oxuyuram həmin o zıqda zıq həkimlərin ki, biz kollektiv şəkildə ay belə müalicə edirik, hətta xəstənin yiyəsi ümidsiz olduğu halda biz ümidimizi itirmirik. Amma mən düşünürəm ki, bu hamısı reklamdır. Təbii ki, Dilavərdə belə olmadı. Elə onu da ümidsiz xəstələr siyahısına saldılar. Yəni, bilavasitə ECMO-dan özləri ayırmadılar. Ancaq dərmanlarını azaltdılar ki, o öz canını özü tapşırsın. Bilirsiniz, mən qulaq astım Elnurə xanımada. Həkimlər o qədər, necə sizə deyim, riyakarlaşıblar və o qədər həyasızlaşıblar ki, artıq heç nəyi veclərinə almırlar, bilirsiniz nəyə görə? Çünki onlar cəzasız qalırlar. Mənə bu yaxınlarda bir kitab təqdimatında bir millət vəkilinin həyat yoldaşı mənə yaxınlaşır, deyir ki, dünyada elə bir fakt yoxdur ki, bununla bağlı məsuliyyət daşısın həkim. Yəni, belə bir fakt da yoxdur və həkimlər o qədər ağıllıdırlar ki, o qədər bir adekvat argument qoyurlar ki, xəstənin qarşısına, adamların qarşısına, sən özün pis vəziyyətdə qalırsan. Mən həlbəttə fikirləşdim ki, əgər millət vəkilinin qanunun tərəfində dayanan, haqqın tərəfində dayanmalı olan bir millət vəkilinin həyat yoldaşı belə danışırsa, o təbii ki, Azərbaycanda elə belə də olacaq.